Mərkəzi xəstəxanada da həkimlərin yanına getməkdən yoruldum. Cəllabatda icra başçısının yanına 3 dəfə getmişəm. Dəfələrlə getmişəm, yəni məni yola verirlər. Kanalımıza müraciət edən Cəllabat rayon sakini Möhsunov Amid bildirir ki, onun anası Alzheimer xəstəsi olduğunu, pensiyası ilə bağlı sənədlər toplayaraq mərkəzi xəstəxanaya versə də, həkimlərin ona pensiya düşmədiyini dediklərini deyir. Şikayətçi bildirir ki, müalicəsi mümkün olmayan xəstəyə əlavə müalicəsi davam edilməlidir deyə yazı gəldiyini deyir və məsələ ilə bağlı adiyyəti qurumlardan köməklik istəyir. Mən Möhsunov Amid Bayramoğlu, Cəllabatda yaşayıram. Anam barəsində danışmaq istəyirəm. Anam Əsgərova Sədaqət əziz qızı, 20 il tibb bacısı işləyib. Cəllabatda mərkəzi xəstəxanada da işləyib, müalicə diaqnostika mərkəzində də işləyib. Anam işdən ayrıldı, yəni işdən çıxartdılar. Çünki xəstəliyinə görə xəstəliyi tamam ağırlaşıb, son 3 ildir tamam anlamsızdır, Alzheimer xəstəsidir. Mən sənədlərini bərpa etdim, verdim xəstəxanaya. Xəstəxanadan 4 ay sonra imtina gəldi. Mən başa düşə bilmirəm. Atam 1 ildir rəhmətə gedib. Atam sağlığında kağızları verdi. Anamın bütün kağızlarını, xəstəlik kağızlarını bərpa etdi. Komissiyadan keçirdi, verdi mərkəzi xəstəxanaya. Mərkəzi xəstəxanada sənədləri itirdilər. Atam rəhmətə getdi, atamdan sonra çox əziyyət çəkdim. Həkimlər məni incitdi, baxmadılar. Çətinliklə sənədlərini bərpa etdim, mərkəzi xəstəxanaya verdim. Mərkəzi xəstəxanada 4 ay sonra dünən yoxladım, imtina gəldi. Yazılıb ki, əlavə müalicəyə ehtiyac görülür. Anam tamam anlaqsızdır, yəni heç bir xəstəxanada götürmürlər, yəni bunun müalicəsi yoxdur. Mən başa düşə bilmirəm ki, əlavə müalicə nəyə deyirlər bunlar? Evdə müalicəsi olur, amma artıq bu xəstəliyin əlacı yoxdur. Yəni, anam da yanındadır. Tamam anlaqsızdır, heç nə başa düşə bilmir, danışa bilmir. Yəni, xahiş edirəm, mənə köməkli edin. Mərkəzi xəstəxanada da həkimlərin yanına getməkdən yoruldum. Cəllabatda icra başçısının yanına 3 dəfə getmişəm. Müavininin yanında 2 dəfə olmuşam, yəni baş həkimin yanında, müdürün yanında, mərkəzi xəstəxanada, yəni dəfələrlə getmişəm, yəni məni yola verirlər. Xahiş edirəm, mənə kömək olun, dəstək olun, yəni anamın pensiyasının ehtiyac var, yəni özünə ehtiyacı var, dərmanlarına, yəni müəyyən şeylərinə ehtiyacı var. Yəni biz əslində pensiya alsaydıq, il yarım pensiya almalıydı anam, yəni mərkəzi xəstəxanada çox səy yanaşdılar, çox incitdilər. Yəni, hal-hazırda yenə imtina gəlib, düşmürlər işin üstünə. Mənə dəstək olun.